Hörmətli izləyicilər, yeni bir mənzilimiz satışa çıxdı. Xırdalan şəhərində Kristal bir yaşayış kompleksində ideal təmirli iki otağa düzəlmə studiya mənzildir, əziz dostlar. Bütün əşyaları yenidir, əziz dostlar, çünki mənzildə çox az yaşayış olub. Yeni soyuducu, paltar yuyan maşın, qaz plitəsi, qab yuyan maşınına kimi, mikrovolnovkasına kimi təchiz olunub. Tavana kimi mebel yığılıb, əziz izləyicilər. Təmiri çox yaxşıdır, çox az yaşayış olub. Əsas qapıdan giriş isə sol tərəfdə qardırob şkafı yığa bilərsiniz. 16 mərtəbəli binanın orta mərtəbəsində ümumi sanuzel bütün aksesuarlarla təchiz olunub. Kupçalı iki otağa düzəlmə, mənzilin baxışı binanın qarşısındadır. İki sürətli lifti və yeraltı dayanacağı var. Çox səliqəli mənzildir. Qiyməti qeyd edəcəm, əziz dostlar. Videonun üzərində yazı bölməsində. Buradan isə eyvana çıxış var. Evin isitmə sistemi kombidir. Kanalımıza abunə olmağı unutmayın. 055 244 66 65 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər.